Prezident İlham Əliyevin vətən müharibəsinin gedişində, ötən il noyabrın 6-sında BBC News-a müsahibəsində səsləndirdiyi fikirlər Çin ictimaiyyətinin olduqca böyük marağına səbəb olub. Azərbaycan Prezidentinin media orqanlarının bəzi ölkələrə qarşı saxta və qərəzli məlumatlar yayması barədə sözləri oxşar problemlə üzləşmiş Çində populyar sosial şəbəkələrdə, o cümlədən Twitterin Çin alternativi olan Weibo'da, habelə WeChat, Bilibili, Douyin'də geniş müzakirə olunur və trendə çevrilib. Cemmin Jiba və Kayna Deyli qəzetləri, Çin Mərkəzi Televiziyası, Çin Beynəlxalq Radiosu, digər nüfuzlu media qurumları, milyonlarla izləyicisi olan bloggerlər Azərbaycan Prezidentinin BBC News-a video müsahibəsinin mövzuya dair hissəsini sosial şəbəkələrdə paylaşıblar. Bu videonun hashtag'i gün ərzində Çin sosial şəbəkələrində ən populyar hashtag'lərdən biri olub və bunun nəticəsində həmin videonu təkcə Weibo sosial şəbəkəsində 35 milyondan çox istifadəçi izləyib və bu rəqəm getdikcə artır. Günün bəzi saatlarında həmin hashtag üzrə videolara baxış sayı bir dəqiqə ərzində 133 minə çatıb. Weibo istifadəçiləri Prezident İlham Əliyev məlum fikirləri ilə bağlı təxminən 8300 dəfə müzakirə açıblar. Yazılan rəylərdə belə bir ümumi fikir var ki, aydın məntiq və yaxşı natiqliyi olan Azərbaycan Prezidenti beynəlxalq münasibətləri və hüquqi dərindən bilir. Prezident İlham Əliyevin əsaslı argumentlərlə səsləndirdiyi fikirlər demokratiyadan dəm vuranlara, insan haqları adı altında başqa ölkələri təzyiq edənlərə tutarlı cavab oldu. Azərbaycan Prezidentinin söylədiyi həmin fikirlər oxşar problemlə özləşmiş ölkələrin ictimaiyyətinin demək istədiyi sözlər idi. Həmin müsahibəyə xarici ölkələrdə olan maraq, beynəlxalq miqyasda pragmatik, cəsarətli və inamlı mövqeyi ilə tanınan Azərbaycan Prezidentinə dünyada göstərilən hörmətin və inamın təzahürü, həmsinin bu məsələnin dünyamız üçün böyük önəm daşıdığının göstəricisidir.